bu həftə ən yaxşısı çox maraqlı olacaq. Okay. Ədalət Şükürovdan gözlənilməz addım. Məsəl üçün 10 dənə əşya və onu qoyuruq hərraca. Hərraca. Elariz Məmmədoğlu satdığı nömərin qiymətini açıqladı. 6 dollar. 6 dollara. Rüfət Axundov oyunda cığallıq elədi. Əhməd Mustafayev qonaqlardan niyə üzr istədi? Üzr istəyirəm, mədəniyyət müəllimimdə yer gəlsə, Rüfət dostumuzdan da. Bütün bunlar sabah, saat 17-də ATV-də.